Salam əziz tamaşaçılarım, əziz seçicilərim. Bu mənim sizə bu növbədən kənar seçkilər dövründə son müraciətimdir. Bu müraciətimlə mən təkcə 29 sayılı səbai seçki dairəsindən olan seçicilərimə yox, bütün Azərbaycan xalqına səslənirəm. Bilirəm ki, dövlət işində işləyən hər birinizə işlədiyiniz idarənin rəhbərliyi tərəfindən, icra orqanları tərəfindən, hətta el içində JEK adlanan mənzil istismar sahələrinin rəisləri tərəfindən təzyiqlər olur. Hədə qorxu gəlinir və sizi işdən azad edəcəkləri ilə şantaj edirlər ki, siz onların dediyi namizədə gedib səs verəsiz. Sizi çox yaxşı başa düşürəm. Heç kim evinə apardığı bir tikə çörəkdə məhrum olmaq istəmir. Amma əminəm ki, kiminsə qulu olmaq da istəmirsiniz. Onlarla razılaşın və seçkiyə mütləq gedin. Sözə qulaq asın, amma öz bildiyinizə edin. İllərlə sizi istər seçkidə, istərsə də gündəlik həyatınızda aldadan hakimiyyəti bir dəfə də siz aldadın. Seçki məntəqələrində səs verdiyiniz kabinələrdə kamera yoxdur və sizin kimə səs verəcəyinizi bir Allahınız, bir də siz bilirsiniz. İçəri onların dediyi şəxsə səs vermək üçün girin, amma içəridə güvəndiyiniz, sizə və xalqımıza layiq olan, sizlərin dərdinə şərik olan, qısacası sizdən olan azərbaycanlılara səs verin. Bəli, damarında erməni yox, azərbaycanlı qanı axan azərbaycanlılara səs verin. Əks halda növbəti 5 ili də, bəlkə də növbəti 10 illəri də sizə qul kimi yanaşan millət vəkillərinin baskısı altında yaşayacaqsınız. Növbəti illəri Qarabağsız keçirəcəksiniz. 29 sayılı səbai seçki dairəsinin dəyərli seçiciləri, qonşularım, seçki məntəqələrinə gedib mənə səs verməyinizi xahiş edirəm. Əlbəttə ki, məni buna layiq bilirsinizsə. Təzyiqlərə, hədələrə, sizə verilən rüşvətə, yüz minlər xərcləyən, guya ki, sizi düşünən dırnaqarası müstəqil namizədlərin hilələrinə, keçmişdə təyin olunmuş deputatların nağıllarına yox deyin. Özümüzü xalq olaraq sübut etməyin vaxtıdır. Kimlərinsə əlində oyuncaq olmadığınızın, heç kimdən qorxmadığınızı sübut etməyin vaxtıdır. Əminəm ki, buna hazırsınız. Odur ki, qürurlu, qeyrətli, qəhrəman xalqım. Sizi illərdir aldadan hakimiyyəti bir dəfə də siz aldadın. Əmin olun ki, buna peşman olmayacaqsınız.